Yani Yanvarın 29-unda Müsavat Partiyasının qərargahında partiyanın Qadınlar Birliyinin üzvlərinin iştirakı ilə Məhəmməd Əmir Rəsulzadənin 130 illik yubileyi ilə bağlı tədbir keçirilib. Tədbir dövlət himninin səsləndirilməsi ilə başlayıb. Müsavat Partiyası Qadınlar Birliyinin sədri Ellada Məmmədlə çıxış edərək konfransın məqsəd və məramı barədə məlumat verib. O bildirib ki, Məhəmməd Əmir Rəsulzadə milli dövlətçiliyin ideoloqudur. Mövzusunda keçirilən konfransda bir-birindən dəyərli ziyalılar Məhəmməd Əmir Rəsulzadənin həyat və yaradıcılığından danışacaqlar. Türkçü, Turançı, Tanrıçı, İslamçı, Türk dünyasında, Şərq dünyasında ilk demokratik cümhuriyyət qurucusu, siyasətçi, filosof, ədəbiyyatşünas, Azad Azərbaycan dövlətçiliyi naminə özündən və ailəsindən keçən milli qeyrətli şəxsiyyətdir Məmməd Əmin Rəsulzadə. Rəsulzadə tədbirlərlə bağlı ölkəmizdə səfərdə olan Azərbaycan Kültür Dərnəyinin başqanı Cəmil Ünalın xanımı Nəsrin Ünal Rəsulzadə və milli məfkürə mövzusunda konferans iştirakçıları qarşısında çıxış edib. Sizə Rəsulzadənin adının rəisi bilə yasaqlandığında biz 65 il dərneyimizdə onu danışdıq, onun ideallerini öyrəndik, onun yolunu bəllədik. Bugün Azərbaycanda bunların danışılması belli bir hissə tarafından bile olsa çok büyük bir mutluluktur. Ama ben bütün yüreğimden diliyorum ki Azərbaycanın bu şerefli mirası gerçek Azerbaycan milletiyle buluşmalıdır ki her nefer o şereften bir nasip alsın özüne. Konferansda iştirak edən Profesör Almaz Əlqızı, Məhəmməd Əmir Rəsulzadənin ədəbi tənqid və elmi nəzəri görüşləri barədə məruzə ilə çıxış edib. Çünkü bu əslində Rəsulzadə fenomen bir şəxsiyyətdir. Yəni həyatın, elmin elə bir sahəsi yoxdur ki, Rəsulzadə onlara o sahəyə müraciət etməsin. Təbii ki, çox zaman siyasi məclislərdə, çox zaman müəyyən tədbirlərdə Rəsulzadə haqqında həmişə daha çox siyasət adamı kimi, onun belə deyək, siyasi, publisistik əsərlərindən danışıblar. Devam sədri Hacı İlqar İbrahimoğlu Rəsulzadə və İslami kimlik mövzusundan söz açıb. Bu mövzu ümumilikdə Məhəmməd Əmin Rəsulzadə və İslami kimlik mövzusu bir neçə ildir müzakirələrdə müxtəlif bəzən kabinet müzakirələrində, bəzən elə biraz daha geniş seminar səviyyələrində müzakirələr olur və bəndə bu fikirdədir ki, Azərbaycanın Cumhuriyyət dövrünün siyasi ictimai elitası günümüzdən fərqli olaraq İslami kimliyə sözün həqiqi mənasında malikdir.